İsrail! Hristiyanlar İsrail! Hristiyanlar İsrail! Hristiyanlar İsrail! Yolları riayet edin! Kanunlar riayet edin! Kanunlar riayet edin! Kanunu bozmayın! Güllelemelere son! Bugün bir grup heyvansever Fəvvarələr Meydanında Yerli İcra Hakimiyyəti Orqanları və Toplan Sahibsiz İtlərə Qayğı Mərkəzi adlı qurum tərəfindən küçələrdəki itlərin amansızlıqla öldürülməsinə qarşı etiraz aksiyası keçirib. Heyvansevərlər Azərbaycan Respublikasının 2007-ci ildə qoşulduğu ev heyvanlarının mühafizəsi haqqında Avropa Konvensiyasının tələblərinin həyata keçirilməsini, İnzibati Xətalar Məcəlləsinin 297-ci maddəsinin tətbiq olunmasını və itləri güllələyərək qətli yetirən, həmçinin də onlara müvafiq tapşırığı verən şəxslərin məsuliyyətə cəlb edilməsini tələb ediblər. Haqsızlığa icazə var, haqqı tələb etməyə icazə yoxdur. Bir abir edirsiniz ölkəni, ölkəni bir abir edirsiniz. Hadisə yerinə cəlb olunan polislər aksiyanı dağıdıb. Aksiya təşkilatçısı da daxil olmaqla bir neçə heyvansevər saxlanılıb. Konvensiyanı icra et! Konvensiyanı icra et! Getirin olsun! Getirin olsun! Getirin olsun! Getirin olsun! Getirin olsun! Videonu paylaşmağı və kanalımıza dəstək olmaq üçün abunə olmağı unutmayın.